Təhqiqatçı Vüsal, çox obyektiv araşdırma aparma əvəzinə, əksinə qarşı tərəf maddi imkanlar çox güman ki, suyu istifadə edərək, təkcə xəsarət almaqla bağlı Ruxanımın izahatını alır ki, inzibati xətanı 157-ci maddəsində görürsün. Ayıbdır, adam utanır. Kanalımıza müraciət edən Bərdə rayon sakini Əzamin Mamedov bildirir ki, onun nümayəndəsi olduğu Nurlan xanımı Bərdə rayon sakinləri Şahin və Nazim adlı şəxs tərəfindən onu qonaqlıq adı ilə Plüton olan evə aparıb və xəsarət yetirilib. Əlavə edir ki, xanım bununla bağlı polisə müraciət etsə də, Bərdə rayon polis idarəsinin təhqiqatçısı Büsal adlı polis əməkdaşının işə obyektiv baxmadığını deyir və bütün bu işlərin başında duran isə Bərdə rayon prokurorunun mavini Ruslan adlı şəxsin dayandığını qeyd edir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Yenə müraciət edərək bildirirəm ki, mənim müdafiə etdiyim, yəni nümayəndəsi olduğum Nurlana xanım 19-undan 20-sinə aprelin keçən gecəsi Bərdə rayonunda Şahin və Nazim adlı şəxslər aldadaraq qonaqlıq adı ilə aparmış və deyəsən Plüton olan ev aparır. Ev sahibinin adı şərtidir, düzdür, bilmirəm, razıyadır. Yəni evin dəqiq ünvanını bilmirik, amma səmtlə böyük gedirsə tapmaq olar. Bu barədə 102 xidmətinə müraciət olunub, iş Bərdə polis şöbəsinin təhqiqat bölməsinə verilib. Təhqiqatçı Vüsal, çox obyektiv araşdırma aparma əvəzinə, əksinə qarşı tərəf maddi imkanlar çox güman ki, suyu istifadə edərək, təkcə xəsarət almaqla bağlı Ruxanımın izahatını alır ki, inzibati xətanı 157-ci maddəsinə görürsün. Ayıbdır, adam utanır. Bu adam Plüton evə gedib, ev sahibi hanı? Ev sahibini çıxart gəlişərə. Bunu iki nəfər aparır, bunun biri hanı? Bunların yanında gedən bir başqa xanım olub, adını çəkmirəm, istəyir olduğuna görə. Ayıbdır, indirəm, xanım, Nurlana xanım götürüb, baş prokurorluqdan qəbul istəyib. Görməsini Kamran Əliyev Bərdə rayonunun 16 ayında vətəndaşlar qəbul edərkən qəbul etsin. Bərdə rayon prokurorluğu istəyirdik və nəzarət edin prokurorluğun mamini Ruslan Məlli bütün vəzilə çalışır ki, qəbula boşlamasın. Bu nə deməkdir? Kimisə aparıyor, tərifləyək, tərif üçün adam qəbula salırlar, ayıbdır rayonda bu işləri yığışsınlar. Mən hörmət, Yerəzərbə Partiyasını izləyəm, bunu çox demişəm. Və cənab prezidentimizə dəstəyəm, dəstək olacaq. Bir sözlə mən ha istəyirdim ki, Bərdə rayon polis şöbəsində olan qanunsuzluq zidləmələrdən danışmayam. Amma yenə mümkündür. Bunu nə vaxta qədər, təhqiqat nə vaxta zorlamaya, Plüton işə baxır ki, bunu aidiyyat üzrə yox, qeyri-aidiyyat üzrə verirlər. Bəli, bunun hamısının başında duran Bərdə prokurorunun mavini Ruslan müəllimdir. Mən özümü tuturam, Respublikanın baş prokuroru Kamran müəllimə, cənab prokuror, mən xahiş edirəm sizdən, sizə müraciət edən Qasımovun Nurlan Yusif qızını Bərdə rayonunda vətəndaşları qəbul edərkən qəbul edəsiniz, bu qanuna zidənmələrə son qoyulasınız. Və həmin Plüton olan evi və ona şərait yaradan, ona gedən şəxslərdən cinayət məsuliyyəti cəlb olunsun. Ümidvaram ki, müraciətim nəzərə alınacaq.